Siz yine dilxorsan. Evdə problem var. Oy, elə bir problemsiz gün nə olub ki sənin? Nə məsələdir? Hər şey işlə dünən evə gedəndə görürəm, yoldaşım məndən inciyib, küsüb. Soruşdum, nə olub, nə xəbər, nə baş verir? Deyir, nə olacaq? Üstdəki qadın gedib qubada dincəlməyə, hələ üstəlik Instagramda da paylaşıb. Amma sən məni heç yerə aparmırsan. Dəli olmadın bunu deyəndə mən. Niyə? Necə niyə, elə olur? Üstümüzdəki qadının 89 yaşı var, adı da Tamara xaladı. Qubaya istirahətə getməyə dərd yarı. Sən Instagramda oturan yaşındır. Televizorda, saytlarda, operativ qərargah car çəkir ki, evdə oturun. Tamara xala isə vecin almır bu söhbətləri. İndi sənin istirahətə görə mənim ailəm dağılmalıdır. İnanırsan, axşam gecə vaxtı getdim, qapını döydüm. Ağzımdan çıxan dedim ona. Dərdə. Sən 100% yoldaşı düzgün başa düşməmsən. Üstdəki qadın niyə də başqasını nəzərdə tuturdun?